Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız hökumət Vətəndaş Cəmiyyəti Dialog Platformasının koordinatoru, həmçinin Konstitusiya Araşdırmalar Fondunun rəhbəri Əli Məmməd Nuriyevdir. Biz onunla ölkənin vətəndaş cəmiyyətinin durumundan, qrantlarla bağlı verilən yeni fərmandan, həmçinin siyasi məhbus məsələsindən danışacağıq. Xoş gəlmisiniz Əli Məmməd bəy. Təşəkkür edirəm, hər vaxtınız xeyir olsun. Əvvəlcə dövlət başçısının verdiyi fərmandan, qrantlarla bağlı fərmandan danışmaq istəyirik. Bu fərman özündən nəyə ehtiva eləyir, nəyi nəzərdə tutur? Yəni, nə xeyir olacaq qeydələrə? Ölkə başçısı cənab prezident tərəfindən 21 oktyabrda xarici qrantların verilməsini, prosedurasını asanlaşdırması və bir pəncərə prinsipinin tətbiq edilməsi ilə bağlı fərman imzalandı. Bu fərman hər şeydən əvvəl vətəndaş cəmiyyətinin imkanlarını daha da genişləndirəcəkdir. Və vətəndaş cəmiyyətinin inkişafında mühüm bir addım hesab edirik. Və eyni zamanda bu fərmanın verilməsi həm də ölkədə vətəndaş cəmiyyətinin inkişafında siyasi iradənin davamlı olduğunun göstəricisidir. Bundan başqa, əgər fərmanın məzmununa diqqətlə fikir versək, görərik ki, fərmanda Azərbaycan Respublikası Prezidenti tərəfindən 2 ay müddətində Nazirlər Kabinetinə göstəriş verilmişdir ki, xarici donorlar tərəfindən qrantların verilməsi prosedurasının sadələşdirilməsi istiqamətində və bir pəncərə prinsipinin tətbiq edilməsi ilə bağlı qaydalar hazırlasın və bu qaydalar hazırlanması əlbəttə ki, biz düşünürük ki, xarici donorlar tərəfindən qrantların verilməsi prosesinin daha da asanlaşdırılmasını, onların daha sürətli qeydiyyatını təmin edəcəkdir. Nədən? Hansı məsələlər orada öz əksini tapacaqdır? Bizim düşüncəmizə görə, 15 oktyabr 2015-ci ildə xarici donorların tərəfindən qrantların verilməsi ilə bağlı qeydiyyat qaydaları Nazirlər Kabineti tərəfindən təsdiq olmuşdur. Orada əhəmiyyətli dəyişikliklərin baş verməsi olacaqdır. İlk növbədə qeyd etməliyəm ki, bir pəncərə prinsipinin tətbiq edilməsi özü bir məkanda, bütövlükdə bütün bu qrantların verilməsi ilə bağlı, eyni zamanda bütün qeydiyyat prosedurlarını əhatə edəcəkdir və eyni zamanda biz düşünürük ki, bu qaydalarda həm də qrantların qrant vermək hüququnun elektron qaydada təsbit edilməsi prosesi də öz əksini tapacaqdır. Digər tərəfdən, bilirsiniz ki, hazırda qüvvədə olan qaydalar bir çox problemlər yaradırdı vətəndaş cəmiyyəti tərəfindən xarici qrantların alınması prosesində. Çünki hər şeydən əvvəl Azərbaycanda qrant vermək hüququnun əldə edilməsi ilə bağlı ilk növbədə donorlar filial və nümayəndəlik yaratmalıydılar qeyri-hökumət təşkilatlarına qrantların verilməsi ilə bağlı. İkinci tərəfdən bu qrantların verilməsi ilə bağlı, onların bu hüququ əldə etməsi ilə bağlı Maliyyə Nazirliyi ilə müvafiq razılıq almalıydılar, razılıq rəyi almalıydılar. Bu razılıq rəyinin alınması ilə bağlı çox mürəkkəb bir proseduralar nəzərdə tutulmuşdur. Bu proseduralarda birinci növbədə hər bir qrant müqabiləsinə görə bu rəyin alması tələb olunurdu. İkinci, qrantın iqtisadi maliyyə əsaslandırılması tələb olunurdu donor tərəfindən. Üçüncü, qrantın verilməsi ilə bağlı imtinanın əsasları hədsiz dərəcədə geniş idi və qeyri-müəyyənlik vardı. Tutaq ki, əgər hər hansı bir sahədə qrant vermək istəyirsə donor, əgər dövlət bu sahədə qrant verirsə, onda həmin sahədə qrantların verilməsindən imtina üçün bu əsas ola bilərdi. Ona görə də hesab olunurdu ki, bu əlbəttə ki, həm mürəkkəb proseduralardır, həm donor bütövlükdə bu qədər sənədləri təqdim edə bilməz. Xüsusilə də burada həm də apostilin verilməsi, sənədlərin legallaşdırılması ilə bağlı məsələlər, bunlar uzun vaxt aparan bir məsələlərdir. Bizim düşüncəmizə görə, əlbəttə ki, yeni qaydalarda bu məsələlər artıq olmayacaqdır. Burada son dərəcə sadələşdirilmiş variantlar olacaqdır. Hətta biz bununla bağlı açıq hökumətin təşviqi və hökumət vətəndaş cəmiyyəti dialog platforması çoxsaylı təkliflər hazırlayıb, təqdim edib artıq hökumətə. Yeri gəlmiş hətta bu fərmanın qəbul olunması prosesində də hökumət vətəndaş cəmiyyəti dialog platformasının əməyi olmuşdur. Çünki 3 oktyabrda Hökumət Vətəndaş Cəmiyyəti Dialog Platformasına daxil olan təşkilatlar, vətəndaş cəmiyyəti təşkilatları açıq bir müzakirə keçirdi. Bu müzakirələrdə hətta beynəlxalq donorlar da dəvət olmuşdu, ayrı-ayrı ölkələrin səfirlikləri də dəvət olunmuşdu. Eyni zamanda həmin platformaya daxil olmayan vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatlarının nümayəndələri
dəvət olunmuş və çox açıq bir müzakirə ilə keçdi. Bu müzakirələrin nəticəsində çoxsaylı təkliflər səsləndi. Bu təkliflər sırasında da ilk növbədə vətəndaş cəmiyyəti qurumları tərəfindən maliyyə əlçatanlığının yüksəldilməsi ilə bağlı, əlçatanlığının genişləndirilməsi, alternativ maliyyə mənbələrinin çıxışlarının əldə edilməsi ilə bağlı təkliflər səsləndi ki, bu təkliflərin əsasında da məhz xarici donorların qeydiyyat prosesinin, qrant verməklə bağlı qeydiyyat prosesinin daha da sadələşdirilməsi nəzərdə tutulurdu. Biz bu təklifi hökumətə təqdim etmişdik. Deyin ki, bu təkliflər eyni zamanda çoxlu praktik məsələlər də vardı ki, vətəndaş cəmiyyəti ilə bağlı, onun fəaliyyəti ilə bağlı müəyyən çətinliklər yaradırdı. Eyni zamanda Azərbaycan Respublikası Prezidenti tərəfindən 2016-2018-ci il açıq hökumətin təşviqi ilə bağlı milli fəaliyyət planında da vətəndaş cəmiyyəti üçün mühitin yaxşılaşdırılması ilə bağlı təkliflərin hazırlanması bir tədbir olaraq qeyd olunmuşdur. Və bütün bunlara əsaslanaraq, əlbəttə, biz çoxsaylı təkliflər verdik və bu təkliflərin qismində bayaq söylədiyim kimi xarici donorlar tərəfindən qrantların verilməsi prosedurasının sadələşdirilməsi də vardı. Və çox şad olduq ki, eyni zamanda çox məmnun olduq ki, Azərbaycan Respublikası Prezidenti tərəfindən belə bir fərman imzalandı və bu, həm də bu xoş məramı ifadə edən bir fərmandır. Və biz düşünürük ki, bu fərman həm siyasi iradəni ifadə etməklə yanaşı, qrantların, xarici donorlar tərəfindən qrantların verilməsi prosesində daha da sürətləndirmək, asanlaşdırmaqla yanaşı, həm də vətəndaş cəmiyyəti üçün alternativ maliyyə mənbələrinin çıxış imkanları, yeni çıxış imkanları yaradacaqdır və xarici donorlardan həmin proseduralardan istifadə edərək Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı üçün qrantların verilməsini daha da sürətləndirəcəkdir. Digər tərəfdən, mühüm olan məsələlərdən biri də ondan ibarətdir ki, bəzən bu suallar da tez-tez verilir ki, nədən qanunvericilikdə dəyişikliklər baş verdi? Burada vəziyyət mürəkkəbləşdi, proseduralar mürəkkəbləşdi və indi artıq yenidən bu proseduraların sadələşdirilməsi istiqamətində addımlar atılır. Atılmağa başlayıb. Hər şeydən əvvəl istənilən qanun o zaman qəbul edilir ki, mövcud ictimai münasibətlərdə müəyyən problemli görülür. Əslində o zaman 2013-cü ildə qeydlər haqqında qanuna, rejistr haqqında qanuna, ictimai birliklər haqqında qanuna dəyişikliklərin edilməsinin əsas səbəblərindən biri də ondan ibarətdir ki, qeydlərin fəaliyyətində şəffaflıq, hesabatlılığına bağlı müəyyən problemlər vardır. Eyni zamanda Azərbaycanda bir sıra hallarda bəzi xarici dövlətlərin müxtəlif qurumları tərəfindən humanitar yardım adı altında müxtəlif vətəndaş cəmiyyəti qruplarına maliyyə yardım edilir. Bu sonradan müxtəlif qrupların maliyyələşdirilməsinə, hətta terrorçu qrupların da maliyyələşdirilməsinə gətirib çıxardırdı. Bununla bağlı bir sıra fondlar, xüsusilə də Ərəb yarımadasından olan fondların bir çoxları bağlandı, humanitar təşkilat adı altında onlar və onların bir çoxları ölkədən çıxarıldı. Bunu da qeyd etmək. Sadəcə də bəzi hallarda biz bu arədə danışmırıq. Amma ölkənin milli təhlükəsizliyi ilə bağlı bu çox vacib olan məsələləridir. Hətta bir sıra terrorçuların Azərbaycan tutularaq ekstradisiya edilməsini də biz bu barədə də məlumatlayıq. Və çünki həmin terrorçular Azərbaycanın beynəlxalq terrorçular sırası siyahisində də var idi. Eyni zamanda çirkli pulların yuyulması ilə bağlı tərtib edilən siyahidə də həmin terrorçuların adları, həmin şəxslərin adları və uyğun şəxslərin adları var idi. Ona görə də bunların fəaliyyətlərinə xitam verildi. Və bu bir. İkinci məsələ onunla bağlı idi ki, bəzi qeyri-hökumət təşkilatlarının nümayəndələri qrantlar aldıqdan sonra onlar təyinatına uyğun olaraq xərcləmirdilər. Onlar öz şəxsi faydalarını naminə bunu xərcləyirdilər. Və eyni zamanda hətta o faktlar da mövcud olmuşdur ki, qrantlar, ayrı-ayrı layihələr üzrə alınan qrantlar təşkilatın hesabına daxil olundan sonra həmin təşkilatın rəhbərinin bank hesablarında, depozit hesablarına daxil olur. Hətta ayrı-ayrı faktlar var ki, 40-a yaxın şəxsi depozit hesabı asılmış qeyri-hökumət təşkilatının rəhbərləri olub bizdə. Həmin qrant vəsaiti daxil olur təşkilatın hesabına, o oradan çıxardılaraq həmin şəxsin şəxsi depozit hesabına daxil olur. Şəxsi depozit hesabında isə bu həm də gəlir əldə edir, dividendlər əldə edirdi. Və beləliklə, açıq-aşkar qeyri-qanlı sahibkarlıq fəaliyyəti vardı. Vergi ödənilməsi prosesi baş vermirdi. Eyni zamanda digər məqsədlər üçün də vardı. Həmin vəsaitlərdən istifadə vardır. Amma bütün bunlar əlbəttə ki,
hökuməti bu istiqamətdə addımlar atmağa məcbur etdi. Eyni zamanda qeyd etməliyəm ki, bu addımların atılması əlbəttə ki, bu istiqamətdə müəyyən şəffaflıq hesabatlığın artmasına gətirib çıxartdı. Amma eyni zamanda bu bir çox qeyri-hökumət təşkilatlarda, çünki biz qanunvericiliyin təsirini öyrənirdik. Bilirsiniz ki, prezident yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi şurası yanında hüquq və monitorinq komissiyası fəaliyyət göstərdi. Bu vətəndaş cəmiyyətinin nümayəndələrindən ibarət təşkil olunmuşdu və biz qanunvericiliyin təsirini öyrənib gördük ki, bunun həm də yan təsirləri var. Bunun eyni zamanda QT-lərin fəaliyyətinə müəyyən qədər fəaliyyətini çətinləşdirən məqamlar da vardı burada. Çünki orada bir çox məsələlər vardı ki, yenə deyirəm ki, maliyyə, alternativ maliyyə mənbələri əlçatanlığı ilə bağlı məsələ. Eyni zamanda bir çox sosial sahələrlə bağlı məsələlər var. Həssas qruplarla bağlı məsələlər var ki, bu istiqamətdə qrantlar verilirdi, o qrantların alınmasında çətinlik yaranmışdı. Amma ki, halbuki hesab etmək lazımdır ki, bu istiqamətdə heç şübhəsiz ki, bütün bu belə deyək, əks təsirlərin də nəticələrin aradan qaldırması ilə bağlı müvafiq tədbirlər görülməlidir. O baxımdan da bu təkliflər paketi hazırlandı və eyni zamanda Azərbaycan hökuməti də bu istiqamətdə öz araşdırmalarını aparırdı, öz monitorinqlərini həyata keçirdi və nəticədə qanunvericiliyə dəyişikliklə bağlı məsələ ilə əlaqədar həmin bayaq söylədiyimiz fərman cənab prezident tərəfindən imzalandı ki, və mən əminəm ki, bu fərman bütövlükdə vətəndaş cəmiyyətinin fəaliyyətində şəffaflıq hesabatının artırılmasına dəstək verməklə yanaşı, eyni zamanda xarici qrantlara çıxış imkanlarını sadələşdirməyə gətirib çıxardacaq ki, bu isə əlbəttə ki, vətəndaş cəmiyyətinin imkanlarını və fəaliyyət imkanlarını daha da genişləndirəcəkdir. Bu sonuncu fərmana diqqət çəkən əksər ekspertlər isə bildirirlər ki, fərmanın verilməsi öz-özlüyündə bir növ bu sahədə çox ciddi problemlərin olduğunun etirafı idi. Bölüşürsünüz fikirləri? Mən bölüşmürəm bu fikirləri. Bu qədər bölüşmürəm. Əlbəttə, istənilən halda fərman verilməsi bütövlükdə bu istiqamətdə müəyyən çətinliklərin olmasını göstərirdi. Bu, eyni zamanda həm vətəndaş cəmiyyəti nümayəndələri tərəfindən çoxsaylı müxtəlif müzakirələrdə söylənən fikirdir, həm də bayaq söylədiyim qurumlar tərəfindən aparılan araşdırmaların nəticəsidir. Amma eyni zamanda bu fərman hər şeydən əvvəl Azərbaycan hökumətinin, Azərbaycan prezidentinin vətəndaş cəmiyyətinin inkişafına maraqlı olduğunu və bu istiqamətdə davamlı dəstək verdiyinin göstəricisidir. Bu baxımdan hesab edirəm ki, bunu məhz bu aspektdən yanaşmaq daha doğru olardı. Nəinki başqa hansısa uzağa gedən nəticələr çıxartmaq. Artıq müəyyən bu həm də vətəndaş cəmiyyətinin özünü daha nizamlı etdi. Bu vətəndaş cəmiyyətini daha məsuliyyətli əslində bu qanunverici dəyişikliklər. Və bu günləri vətəndaş cəmiyyəti fəaliyyətində şəffaflıq, hesabatlıq getdikcə daha da artmağa doğru gedir. Eyni zamanda vətəndaş cəmiyyəti qeyri-hökumət təşkilatlarının rəhbərləri özləri öz üzvləri qarşısında hesabatlığını daha da artırmağa başladı. Siz bilirsiniz ki, o da baş verirdi ki, ayrı-ayrı qeyri-hökumət təşkilatlarının rəhbərləri yalnız görünürdü. Onlar üzvlərlə hər hansı bir əlaqələri də yox idi. Belə deyək, xüsusi bir hesabatlıq da yoxdu onların qarşısında və yalnız və yalnız özlərinin maraqlarını təmin etmək istiqamətində bu alınan qrantlardan istifadə edirlər. Amma bütövlükdə əlbəttə ki, qeyd etməliyəm ki, bir sıra sahələr vardı ki, o sahələrdə bu bütövlükdə alternativ maliyyə mənbələrinə çatımlıqla bağlı müəyyən problemlərin olması həm də çətinliklər yaratmışdı. Məsələn, əlilliyi olan şəxslərlə bağlı məsələlər, burada bərpa prosesləri ilə bağlı məsələlər, burada baxmayaraq hökumətin bu istiqamətdə böyük dəstəyi vardır, amma eyni zamanda beynəlxalq mübadiləni, beynəlxalq təcrübəni öyrənmək də çox vacib olan məsələdir. Sosial işçilərin hazırlanması ilə bağlı, əlillərə xidmətlə bağlı olan məsələ. Məsəl üçün deyirəm, və yaxud genderlə bağlı olan məsələ. Məsələn, sosial-iqtisadi sahədə layihələrin həyata keçirməsi ilə bağlı da müəyyən çətinliklərə gətirib çıxartırdı. Bütövlük elmizəndə elm təhsil sahədində çoxlu qrantlar alınırdı. Bu qrantların qeydiyyatı ilə bağlı məsələlərdir. Yəni, bu digər sahələrdə də çətinliklərlə, müəyyən çətinliklərə gətirib çıxartırdı ki, ona görə də bütövlükdə bütün kompleks halda bunlar hamısı qiymətləndirildi, dəyərləndirildi və belə bir fərman cənab prezident tərəfindən imzalandı və mənə ümid edirəm ki, bu fərmanla bağlı, çünki fərmanda göstərilən tapşırıqların icrası ilə bağlı proses tezliklə başa çatacaqdır. Bu prosesdə yeri gəlmişkən
Hökumət vətəndaş cəmiyyəti diyaloq platforması daha ətraflı, geniş miqyasda iştirak edir. Çünki biz təkliflər paketi hazırlamışıq. Hətta Nazirlər Kabinetinin qərarlarının hazırlanacaq qərarlarla bağlı. Necə olmalıdır bu proses bütövlükdə? Hansı, bayaq söylədim orada bir qrupun, hansı məsələlər yeni qaydalarda öz əksini tapmalıdır? Ki bu həm vahid pəncərə prinsipini effektiv səmərəli təmin edilməsinə gətirib çıxarsın. Çünki vahid pəncərə prinsipi bütövlükdə bürokratiyanın azaldılmasıdır, minimuma indirilməsidir. Vahid pəncərə prinsipi bayaq söylədim ki, bir məkanda xidmətlərin alınması ilə bağlı məsələdir. Vahid pəncərə prinsipi ən zəmanda bütövlükdə prosesin elektron formaya keçirilməsini təmin etməklə bağlı olan məsələdir. Yəni bu bütün bunlar heç şübhəsiz ki, donorların fəaliyyətinin daha rasional olmasına və onların Azərbaycanda vətəndaş cəmiyyətinin fəaliyyətinə yönələnək layihələrin maliyyələşdirilməsinə daha fəal sürətlə, daha yaxından iştirak etməsinə imkanlar yaradacaqdır. Və bizim düşüncəmizə görə bu fərmanın xüsusilə də qeyri-hökumət təşkilatlarına və fiziki şəxslərinə münasibətdə Ədliyyə Nazirinə verilməsi də məntiqə uyğundur. Çünki Ədliyyə Nazirliyində birincisi qeyri-hökumət təşkilatlarının qeydiyyatı aparılır, ikincisi reyestri aparılır, üçüncü qrantların qeydiyyatı aparılır. Bütövlükdə bu proseslərin bir mərkəzdə, bir əldə, bir məkanda cəmlənməsi çox vacibdir ki, məhz fərmanda da bu açıq aşağı göstərilir ki, artıq Maliyyə Nazirliyində gedib həmin maliyyə iqtisadi məqsədə yoğunluğu ilə bağlı rəy almaq ehtiyac olmayacaqdır. Bunlar ilə bu Ədliyyə Nazirliyində həyata keçirəcəkdir qeyri-hökumət təşkilatlarına və fiziki şəxslərə münasibətdə, dini icmalara münasibətdə, dini qurumlar üzrə komitədə, kommersiya təşkilatlarına münasibətdə isə qrantların alınması keçiriləcəkdir. Əlbəttə ki, İqtisadi İnkişaf Nazirliyində hər birinin profili var. Həm də burada çox vacib olan məsələ ondan ibarətdir ki, bilirsiniz, qeyri-hökumət təşkilatları da hüquqi şəxsdir, dini qurumlar da hüquqi şəxsdir. Və qeyri-hökumət təşkilatları kommersiya qurumları üçün İndiyə qədər vahid pəncərə rejimi müəyyənləşdirilmişdir onların qeydiyyatı ilə bağlı məsələ. Əslində, qeydiyyat rejiminin vahidləşməsi, daha doğrusu, bu bütövlükdə bu vahid pəncərə rejiminin bütövlükdə həm də qeyri-kommersiya təşkilatlarına şamil edilməsi istiqamətində atılan mühüm bir addımdır. Çünki bütövlükdə hüquqi şəxslərə xidmətin məhz vahid rejimdə həyata, hüquqi rejimdə həyata keçirilməsi çox vacibdir ki, bu fərmanla da, cənab prezident, bu fərmanla bu da həm də təmin ediləcəkdir qeyri-hökumət təşkilatlarına münasibətdə. Vəziyyətdən xəbərdar olan bəzi ekspertlər, həmçinin QHT təmsilçilər isə bildirirlər ki, bu fərman öz özlüyünə müsbət olsa da bir fərmanla iş bitmir. Yəni bu fərman köklü problemlərin həllinə, bu problemin kökündə duran məsələlərin həllinə yardım eləməyəcək. Çünki hökumətin bütövlükdə QHT sektoruna bir güvənsizliyi düşmən münasibəti var ki, o dəyişməlidir. Yəni vəziyyət bu qədər ciddidirmi? Bu da mən hesab edirəm ki, məntiqi nəticə deyil, söylənilən nəticə. Birincisi, hökumətin vətəndaş cəmiyyətinə münasibəti 2007-ci ildə ölkə başçı tərəfindən qeyri-hökumət vətəndaş cəmiyyətinin inkişafına dair konsepsiyada öz əksini tapmışdır. Konsepsiya qəbul edildi. Əgər hökumət vətəndaş cəmiyyətinə münasibəti fərqli olsaydı, heç bir konsepsiya qəbul edilməzdi. Vətəndaş inkişafına dəstək. Daha sonra Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstək şurası yaradı. Kivlərə dəstək şurası. Siz bilirsiniz ki, kiv də vətəndaş cəmiyyətinin seqmentlərindən biridir. Bu istiqamətdə. Daha sonra ondan xeyli əvvəl 95-ci ildə Azərbaycan Konstitusiyasının ictimai birliklərlə bağlı, birləşmə azadlığı ilə bağlı ayrıca bir norma daxil idi. Azərbaycan çoxsaylı beynəlxalq konvensiyalara qoşulub, bu da həmin belə də hüququn etiva edilməsinə, həmin bütövlükdə vətəndaş cəmiyyətinə münasibəti etiva edib. Daha sonra Azərbaycanda ictimai birliklər fondlar haqqında qanunun qəbul edilməsi ilə bağlı məsələ. Yəni bütün əgər 90 müstəqillik əldə edilən dövrdən bu günə qədər baxsaq görər ki, hansı inkişaf mərhələsi gedir vətəndaş cəmiyyətinə münasibət. 90-cı illərdə bu münasibətlər vardı. Əlbəttə qeyri-hökumət təşkilatlarına münasibətdə bəzi bir çox icra strukturları onlara fərqli bir münasibət, hətta düşmən münasibətdə olmuşdur. O zaman çünki onlar anlamırdılar ki, bu qeyri-hökumət təşkilatı nədir? Dövlətdən qeyri-hökumət təşkilatı deməli dövlətə qarşı. Belə bir anlam vardı belə. Amma sonrakı illərdə xüsusilə də Azərbaycan Respublikası həm ictimai birliklər fondları haqqında qanunun qəbul edilməsindən sonra qeydlərə dövlət dəstəyi konsepsiyası, dövlət dəstəyi şurasının yaradılması və çoxsaylı bu qərarların qəbul edilməsi onu göstərdi ki, hökumət bu prosesdə maraqlıdır. Və zaten də bu maraqlı olmalıdır və ayrı-ayrı rəsmilər tərəfindən də tutaq ki, İctimai Siyasi Şöbənin, Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdürü Əli Həsənov mütəmadi olaraq bu məsələlərlə vətəndaş cəmiyyətinin önəmi ilə bağlı. Eyni zamanda Prezident Aparatının Hüquq Mühafizə Şöbəsi ilə iş üzrə şöbə
bu rəhbəri tərəfindən fikirlərin səslənməsi və Milli Məclisdə ictimai iştirakçı haqqında qanun qəbul edilməsi, bütün bunlar dövlət dəstəyi şurasının, bütün bunlar vətəndaş cəmiyyətinə münasibəti göstərir. Münasibətin pozitiv olmasını göstərir. Eyni zamanda vətəndaş cəmiyyəti siz heç bir ölkə, dövlət inkişaf edə bilməz. Çünki cəmiyyət özü üç sütun üzərindədir. Bir dövlət orqanları, dövlət bir tərəfdən, özəl sektor bir tərəfdə vətəndaş cəmiyyəti. Bu cəmiyyət bunsuz, bu üç bucaq necə işləməlidir? Üç bucaq arasında ahəngdar əlaqələr varsa, harmonik əlaqələr varsa, ölkədə inkişaf da olacaqdır. Davamlı inkişaf təmin edilmiş mümkün olsa. Və Azərbaycan Respublikası Prezidenti tərəfindən ictimai nəzarətin gücləndirilməsi ilə bağlı dəfələrlə fikirlər səsləndirilmişdir. Nədir? İctimai nəzarətin subyekti kimi, cənab prezident kimi görürdü? Əlbəttə qeyri-hökumət təşkilatlarını görürdü, vətəndaş cəmiyyətini görürdü. Bu da ona verildi önəmli. Ona görə də bu istiqamətdə söylənilən fikirlər sadəcə olaraq hansısa belə deyək ki, fantastik belə deyək, düşüncənin nəticəsidir. Nəinki real faktlara söykənən məsələlərdir. Və o baxımdan da doğru və hesab edirəm. Əlbəttə ki, cəmiyyətdə bizim Azərbaycan cəmiyyətində pluralizmdir. Hər kəs müəyyən fikirlər söyləyə bilər, o cümlələrdən ekspertlər də müəyyən arqumentlərə söykənərək düşüncələrini ifadə edə bilər. Bu normal bir şeydir. Belə də düşünənlər olması mən normal baxıram, amma sadəcə olaraq gətirdikləri arqumentlər, əsas söykəndikləri əsaslar yetərli deyil. Bu baxımdan da hesab edirəm ki, burada bir qədər yanlışlıqlar var. Faklar tamam başqa şeylər deyir, atılan addımlar başqa işlər deyir, ayrılan dövlət tərəfindən vətəndaş cəmiyyətinin inkişafına ayrılan vəsaitlər tamam başqa bir məsələni deyir, həyata keçirilən tədbirlər, dövlət proqramları tamam başqa bir şey deyir, insanlar da başqa bir şey. Ona görə sadəcə normal yanlışlar. 2-3 il əvvəl ölkənin QHT sektorunda ciddi bir durum yaşanırdı. Təzyiqlər vardı QHT təmsilçilərinə, cinayət işləri açılmışdı. Bundan sonranı necə proqnozlaşdırırsınız? Yəni, bu bir pəncərə sisteminin tətbiqindən sonra. Yenə də QHT-lərə təzyiqlər davamlı olacaqmı? Yoxsa təzyiq eləməyə QHT qalmayıb ölkədə? Necə düşünürsünüz? Yəqin siz vətəndaş cəmiyyətinin bütövlükdə hansı sərhədləri ifadə etdiyindən yetərincə məlumatınız yoxdur. Bu bir. Vətəndaş cəmiyyəti gördüyü işlərdən yəqin yaxından maraqlanmırsınız, hansı işlər görüb. Bu. Üçüncü tərəfdən vətəndaş cəmiyyətinin təklifləri, bu təkliflərin nəzərə alınması ilə bağlı məsələlərdən xəbərsizsiniz. Dördüncü məsələ ondan bağlıdır ki, Azərbaycanda qeyri-hökumət təşkilatlarının sayı 4163-dür. 4163, təkcə qeyri-hökumət təşkilatı və vətəndaş cəmiyyəti bir segment. Və bunlardan da Əksəriyyəti əlbəttə ki, yetərli fəaliyyət göstərə bilmir. Bu məsələdə sizdən razıyam ki, vətəndaş cəmiyyəti. Bu zaten belə olmuşdur. Bu 2013-cü ildə də belə olmuşdur, 2007-ci ildə də belə olmuşdur. Və amma siz əgər baxsanız görərsiniz ki, son illərdə vətəndaş cəmiyyətinin problemlərinin həlli istiqamətində hansı addımlar atılıb, hansı nəticələri var? Sizin söylədiyiniz şey, əlbəttə ki, mən məhkəmə qərarları ilə bağlı məsələni müzakirəyə çıxartmaq istəmirəm. Onun mənim heç ona belə deyək ki, hüquq nöqtəyi nəzərdən düzgün olmazdı. Məhkəmənin qanunu qüvvəyə qərarları ilə bağlı. Mən bu məsələni qoyuram bir kənara. Amma onu deyirəm, faktlara. Ayrı-ayrı qeyri-hökumət təşkilatlarının fəalları həbsdən azad edilib. Bu var. Qeyri-hökumət təşkilatlarının münasibətdə hər hansı bir şəxs siz mənə misal gətirin, deyin ki, bunun haqqında cinayət işi var. Bugün mən sizə deyəcəm ondan sonra. Siz o faktı gətirə bilərsinizmi? Və yaxud da sizin bu faktlarla bağlı söylədiyiniz şəxslər var. Onlar o faktı gətirə bilər. Kimə qarşı cinayət işi var? Fakt göstərin mənə bir fakt. Cinayət işi var, tutaq ki, Əliyə Məmmədə qarşı və ya hər hansı qeyri-hökumət təşkilatına qarşı cinayət işi var. Mənə onu göstərin, ondan sonra mən sizə deyim. Bu. Üçüncü tərəfdən hesablar üzərindən həbslər götürülüb. Bir neçəsi ilə bağlı qalıb, məsələ, onunla bağlı da müzakirələr gedir və bu Hökumət Vətəndaş Cəmiyyəti Dialog Platformu sistemi müzakirələr gedir. Biz bununla bağlı məsələləri təqdim etmişik və eyni zamanda sizin televiziyanın imkanlarından istifadə edərək deyirəm bir daha ki, əgər kimin hansı qeyri-hökumət təşkilatı hesabı üzərində həbs varsa, xahiş edirəm bizə məlumat versinlər. Çünki bu çox vacib olan məsələdir ki, bu siyahını biz təqdim edək, çünki çoxlarından bu götürülüb. Bir neçəsi. Üçüncü tərəfdən, qrantların qeydiyyatı məsələsi tamam həll olunub, qanunverici qəbul edilənə qədər. Və indi yeni fərman da artıq yeni situasiyanı müəyyənləşdirir. Bu baxımdan da siz nəyi deyirsiniz, hansı məsələlər deyirsiniz? Vətəndaş cəmiyyəti işləyir, çalışır, fəaliyyət göstərir. Əlbəttə vətəndaş cəmiyyətinin öz problemləri var. Peşəkarlıq çatışmır vətəndaş cəmiyyətinin, ixtisaslaşma çatmır vətəndaş cəmiyyətinin. Vətəndaş cəmiyyəti özündən irəli gələn məsələdir. Vətəndaş cəmiyyətinin içərisində
öz üzvləri qarşısında hesabatlığı yoxdur vətəndaş cəmiyyəti. Vətəndaş cəmiyyətinin bəzi hallarda kimlərdən ibarətdir? Yalnız ailə qruplardan ibarət vətəndaş cəmiyyətini biz şahid oluruq. Niyə ondan barədə danışmırsınız? Artıq burada klanlaşma gedir. Ondan bağlı danışmaq lazımdır. Klanlaşma gedir. Bir ailə bir bütövlükdə bir neçə GHT yaradır. Bir neçə əlbəttə hüquq buna imkan verir. Konstitusiya buna imkan verir. Amma burada da bir və yaxud da ki varislik yolu ilə keçmə baş verir. Atadan oğula, oradan nə bilim həyat yoldaşını digərlərinə vətəndaş bu əgər vətəndaş cəmiyyəti qeyri-hökumət təşkilatının rəhbəridirsə, onun sonra qardaşına keçir, sonra oğluna keçir, sonra arvadına keçir. Belə-belə şeylər, belə hallar da var. Siz bu barədə də danışın ki və eyni zamanda vətəndaş cəmiyyətinin nümayəndələri bəziləri vətəndaş cəmiyyətinin oliqarxiya yaranıb. Bax buna da deyin. Vətəndaş cəmiyyəti aristokratiyası yaranıb. Ancaq bir qrup hesab edir ki, bu son söz sahibi bunlardır. Bunlar deməlidir. Bunlar bəzi hallarda bizdə vətəndaş cəmiyyətinin nümayəndələrinin bəziləri hakimlik özlərinə götürürlər. Başqalarını belə deyək ki, arayış verməklə məşğuldur. Necə bizdə bir müxalifətdə bir arada o yarandı ki, əsl müxalifət kimdir? Bir müxalifət digər müxalifətə arayış verirdi ki, sən müxalifətsən yoxsa yox. Siz axı bu proseslərin içindəsiniz, siz bunları yazmısınız. İndi vətəndaş cəmiyyətində də belə adamlar var ki, onun digərlərinə deyir ki, sən müstəqilsən, sən qeyri-müstəqilsən və s. və elə arayış verməklə məşğuldurlar ki, bunlar son Bu olmaz. Bu vətəndaş cəmiyyəti əlbəttə zəif edən məsələlərdir. Vətəndaş cəmiyyəti ölkənin problemləri ilə bağlı məsələləri açıq şəkildə müzakirəyə çıxartmalıdır. İctimai nəzarəti gücləndirməlidir. Eyni zamanda baş verən nöqsanlarla bağlı məsələləri açıq şəkildə demək cəsarətinə malik olmalıdır və eyni zamanda bunu faktlara söykənərək deməlidir. Bundan bağlı var bu insanlar deyirlər bunu. Ayrı-ayrı qeyri-hökumət təşkilatlarında bu məsələlər var, amma sadəcə olaraq biz bu məsələlərə fokuslaşmalıyıq. Biz öz vətəndaş cəmiyyətinin fəlsəfəsindən irəli gələn məsələlərlə yanaşmır. İndi nə baş verir başqa bir istiqamətdə mən deyim. Ayrı-ayrı siyasi qruplarda olan şəxslər eyni zamanda həm də vətəndaş cəmiyyətində oturublar. İki üsulda oturublar. Həm orada siyasi partiyanın rəhbərliyindədir, həm də burada olur. Burada siyasi, onda vətəndaş cəmiyyətinin siyasi partiyanın sərhədləri bilinmir. Harda olduğu bilinmir. Eyni zamanda siyasi qruplar yaradılır. Siyasi məqsədi özü üçün ali bir məqsəd edilir, siyasi hakimiyyətə gəlməyi. Amma bunu vətəndaş cəmiyyətinin çətiri altında gizlətməyə çalışırlar. Bu barədə danışmaq lazım. Və bunlar əlbəttə ki, vətəndaş cəmiyyətini hesab edirəm ki, zərər vuran amillərdir. Vətəndaş cəmiyyəti tamamilə əlaiddə o, təbii ki, Azərbaycan cəmiyyətinin bir strukturudur, bir segmentidir. Amma eyni zamanda vətəndaş cəmiyyətinin özünü ifadə etdiyi sahələr vardır. Özünün fəlsəfəsi vardır. Ona uyğun olaraq da fəaliyyət biz vətəndaş cəmiyyətinin nümayəndəsiniz. Siyasi hakimiyyətə gəlməyə məqsəd olaraq qarşımıza qoymamışıq. Biz ayrı-ayrı siyasətdə baş verən qüsurları aşkar etmək, bununla bağlı təkliflər vermək, bunu tənqid etməklə bağlı missiya üzərimizdədir. Və budur. Amma biz eyni zamanda ayrı-ayrı siyasi partiyanın ətrafında olub onun satelitinə çevrilməməliyik və onun fəaliyyətini təqdim etməklə təqdim etməyə çalışmamalıyıq. Bax, bu məsələlər vardır. Bu gün ən çox vətəndaş cəmiyyətinə mane olan cəhətlərdən də biri də budur. Ona görə də biz daha çox peşəkarlaşmalıyıq, daha çox vətəndaş cəmiyyətinin fəlsəfəsinə uyğun olaraq fəaliyyət həyata keçirməliyik. Siyasi partiyalardan məsafədə olmalıyıq. O demək deyil ki, əlaqə biz olmalıdır. İstər siyasi partiyalar, istər hökumətlə qarşılıqlı əlaqədə olmaq lazımdır. Amma sadəcə olaraq onu əvəzləmək olmaz. O funksiyaları özlərimizə götürməməliyik. Hər kəsin özünün müəyyənləşdirdiyi bir funksiya var. Cəmiyyət tərəfindən, ümumiyyətlə siyasət tərəfindən onların üzərinə qoyulan bu funksiyalar. Bu funksiyalara uyğun olaraq fəaliyyət göstərmək. Bu zaman əlbəttə ki, vətəndaş cəmiyyətinin onda onlar o belə deyək, ehtimal olunan baskılar da olmayacaqdır. Və vətəndaş cəmiyyəti onda digər qurumlarla, siyasi qurumlarla belə dəyişik salmaq da mümkün olmayacaqdır. Bax, bu amillərə diqqət yetirmək lazımdır. Və mən hesab edirəm ki, bu günlər bu istiqamətdə fəaliyyət genişlənir və ümid edirəm ki, və əminəm ki, Azərbaycan vətəndaş cəmiyyəti özünü sübut edir və bundan sonra da sübut edəcəkdir. Yalnız o istiqamətdə ki, mənim düşüncəyim deyil, Azərbaycanın problemləri var. Azərbaycanda bütövlükdə hesabatlıq şəffaflığının artırılması ilə bağlı istiqamətdə fəaliyyəti daha da genişləcək, yaxşı idarəçiliyin gücləndirilməsinə kömək edəcək. Eyni zamanda həssas qrupların inkişafı üçün, onların hüquq və azadlıqların daha etibarlı şəkildə qorunması üçün öz fəaliyyətini daha da genişləndirəcək. Mən hesab edirəm, bax, bu istiqamətlərdə əlbəttə ki, biz hədəflər var. Bu hədəflərə çatmaq uğrunda instrumentlər də var, vasitələr də var. Bundan lazımınca və peşəkar səviyyəsində istifadə etməliyik ki, doğrudan da ölkədə həm də ölkə vətəndaşlarının inam və etimadını vətəndaş cəmiyyətinə daha da gücləndirilməsinə də nail ola bilər. Bu günlər onunla bağlı da problem var. İnam və etimad elə bir ki, yetərlidirmi vətəndaş cəmiyyəti qurumlarına?
Bu isə vətəndaş cəmiyyətinin üzərinə düşən ən mühüm vəzifələrdən biridir ki, inam və etimadın daha da gücləndirilməsi. Ölkədə bütövlükdə inam və etimad mühiti çox vacib olan məsələdir. Həm vətəndaşların qeyri-hökumət təşkilatlara inam və etimadı, həm dövlət orqanlarının, vətəndaş cəmiyyətinin inam və etimadı və eyni zamanda qarşılığı, həm də siyasi partiyalardan inam və etimad əsasında münasibətlərin qurulması, onların satelitinə, ətrafının bir hissəsinə və yaxud onun bir hissəsinə çevrilmək lazım deyil. Suallarımız çox idi, amma vaxt azdır. Ona görə son olaraq soruşacağım. Bəzi ekspertlər bildirirlər ki, vətəndaş cəmiyyəti ən azından ölkədəki yanlış siyasətə etirazını bildirməlidir müəyyən formada. Ölkədə bir ay əvvəl referendum keçirildi, konstitusiya dəyişdirildi. Siz Konstitusiya Araşdırmalar Fondunun rəhbərisiniz həm də. Bir çox ekspertlər bu dəyişiklikləri ölkənin demokratiyadan uzaqlaşması kimi dəyərləndirirlər. Siz necə düşünürsünüz? Bir məsələni xüsusi olaraq qeyd etmək istərdim ki, bunu ilk növbədə Azərbaycan Prezidenti deyib ki, biz ictimai nəzarəti gücləndirməliyik. İctimai nəzarətin gücləndirilməsi ayrı-ayrı sahədə baş verən naqisliklər varsa, problemlər varsa onu aşkar edib onu təqdim etmək lazımdır. Bu yeni bir şey deyil bu baxımdan. Və o ki qaldı sizin tez-tez ekspertlər, naməlum ekspertləri istinad etməyiniz, siz onu ekspertləri yaxşı olar ünvanlı deyin ki, görüm hansı ekspertlərdir bu fikirləri söylüyorlar. Özə çoxsaylı ekspertlər. Azərbaycanda əgər ekspert cəmiyyəti olsaydı, mən özümü çox xoşbəxt istəyərdim. Azərbaycanda məsələ olsun, peşəkarlıq azdır. Azərbaycanda istər bu vətəndaş cəmiyyətində peşəkarlıq azdır, istər dövlət orqanlarının idarə edilməsində peşəkarlığı yetərli deyil, istərsə siyasi partiyalarda. Bu peşəkarlığı yoxdur. Vətəndaş cəmiyyəti ümumiyyətlə bu məsələ çox. Ona görə siz hansı siz ekspertlərdən bu barədə danışırsınız? Biraz ünvanlı danışın ki, görüm kimdən söhbət gedir, hansı ekspertlərdən gedir. Və mən çox arzu edərdim ki, doğrudan da biz Azərbaycanda ekspert cəmiyyəti yarada bilək. Ekspert cəmiyyəti çox vacib olan məsələdir. Bizdə ekspertlər yetərli deyil. Sizin referendumla bağlı fikirləriniz də maraqlıdır. Üçüncü tərəfdən referendumla bağlı. Bilirsiniz, Azərbaycanın konstitusiyası var. Bu bir... Və o zaman-zaman dəyişdirilir. Tamam, doğru deyirsiniz. Bu bir siyasi hüquqi bir platformadır. Bu, ictimai müqabilədir, başqa sözdən desək. Çünki konstitusiyanı qəbul edən bu xalqdır. Bu xalq ona səs verib, konstitusiyanı qəbul edib. Mənim xalqım səs verib, konstitusiyanı qəbul edib, səs vermə vasitəsi ilə. Və konstitusiyaya dəyişikliklər, konstitusiya mətninə əlavə dəyişikliklərin edilməsi də bu xalqın müstəsnə hüququdur. Bunu bu xalqdan başqa, mənim xalqımdan başqa kimsə etmir. Bu xalq edir. Ona görə də o xalqın müzakirəsinə verildi konstitusiya mətninə dəyişikliklər. Və konstitusiya mətninə dəyişikliklərin edilməsi təklifi ilə də yalnız iki subyekt çıxış edə bilər. Bir Milli Məclis, bir də Azərbaycan Respublikası Prezidenti. İndiki halda Azərbaycan Respublikası Prezidenti bu konstitusiya hüququndan istifadə edərək referendum vasitəsi ilə konstitusiya mətninə dəyişikliklər təklif etdi. 24-9 maddə üzrə dəyişikliklər təklif etdi. Bütövlükdə dəyişikliklərin ümumi sayı 29 idi və amma bütövlükdə yeni 6 maddə idi və eyni zamanda 30-dan artıq da ayrı-ayrı maddələrə dəyişikliklərlə bağlı, müxtəlif sahələrə əhatə edildi. Həm insan hüquq və azadlıqları ilə bağlı böyük bir paket vardı, müdafiəsi ilə bağlı, məhkəmə təminatının gücləndirilməsinə, həm də siyasi institutların təşkili ilə bağlı məsələlərdən bağlı. Və Azərbaycan cəmiyyəti də, Azərbaycan xalqı da referendumda iştirak edərək buna səs verdi, müsbət səs verdi. İndi ola bilər ki, siz iştirak etməmisiniz, siz səs verməmisiniz və yaxud da əleyhinə səs verməmisiniz və yaxud burada iştirak edən hər hansı bir başqa birisi. Bu da normal bir şeydir, lehinə də ola bilər, əleyhinə də ola bilər, hər hansı bir. Amma bugün pakt ondan ibarətdir ki, bütün hüquqi proseduralar əməl edilməklə, konstitusiya hüquqi proseduralar əməl edilməklə referendum yetərli dərəcədə baş tutdu və 70%-dən artıq, 70%-ə qədər ölkə əhalisi bu prosesdə iştirak etdi və ayrı-ayrı referendumda qoyulan məsələlərə də mütləq əksəriyyət səs verdi. Artıq bu, konstitusiyada birbaşa hüquq qüvvəyə malikdir və qüvvəyə minmişdir bundan bağlı. Tamam. Ona görə, yəni biz hər şeydən əvvəl xalqın iradəsini hörmət etməliyik. Bu iradə. Bu iradə ilə bağlı da, əgər kiminsə apellyasiyası varsa, bu başqa bir məsələ. Bunun üçün də hüquqi proseduralar vardır. Ona, o baxımdan da isə, həm də bu eyni zamanda Azərbaycan Respublikası Prezidentinə göstərilən növbəti bir ehtimad oldu. Bu konstitusiya referendumun nəticələri həm də bunu bu cür qəbul edilməlidir. Çünki prezident tərəfindən bu təkliflər müzakirəyə çıxarılmışdı. Ona görə və orada da mütləq əksəriyyət Azərbaycan seçiciləri buna səs verdi. Beləliklə referendum
baş tutmuş edildi. İndi hazırda qüvvədədir və Azərbaycan Respublikası Prezidenti tərəfindən də 6 ay müddətində referendum nəticəsində konstitusiyaya baş verən dəyişikliklərlə bağlı normativ hüquq aktların hazırlanması ilə bağlı göstəriş verilmişdir. Hal-hazırda artıq bu istiqamətdə hüquq aktların hazırlanması başlanılıb və ümid etmək istərdim ki, Azərbaycan vətəndaş cəmiyyəti də bu prosesdə iştirak edəcəkdir və öz təkliflərini verəcəkdir. Və ümumiyyətlə qeyd etməliyəm ki, Hökumət Vətəndaş Cəmiyyəti Dialog Platforması Milli Məclisdə müzakirə olunan bütün qanunların ictimai dinləməsini həyata keçirməsinin fikrindədir. Artıq bu prosesə başlamışıq. Yaxın vaxtlarda bu istiqamətlə bizim Milli Məclislə birlikdə müzakirələrimiz olacaqdır. Qanun layihələri ilə bağlı və bu bir davamlı bir proses olacaqdır. Bu eyni zamanda həm qanunların da sabitliyin daha da artmasına gətirib çıxacaqdır. Qanunun keyfiyyətinin artmasına gətirib çıxardacaqdır. Və bütövlükdə əlbəttə qanun nə qədər keyfiyyətli olacaqsa, bir o qədər də Azərbaycan cəmiyyətinin inkişafına imkan verəcəkdir. Azərbaycan cəmiyyətinin dayanıqlı inkişafına imkan verəcəkdir. Mən düşünürəm ki, biz bu günləri artıq referendumun nəticələri ilə bağlı hansı işlər görülməlidir, hansı istiqamətdə fəaliyyətlər həyata keçirməlidir. Daha çox bu istiqamətdə fokuslaşmalıyıq, nəinki referenduma qədər ki vəziyyəti yenidən müzakirə etmək. Orada hər kəs öz fikrini demək imkanına malik idi. Sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində çox saylı müxtəlif formada çıxışlar oldu. Hər kəs öz fikrini də ifadə etdi. Lehinə də oldu, əleyhinə də olanlar oldu. Bu da bir normal bir şey. Həmin ekspertlərin rəyini ümumiləşdirib sizə sual vermişdim. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Hökumət Vətəndaş Cəmiyyəti Dialog Platformasının koordinatoru, Konstitusiya Araşdırmalar Fondunun rəhbəri Əli Məmməd Nuriyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.